Araz News TV'nin bütün əziz tamaşaçıları hamınızı selamlayırıq. Bu dəfəki verilişimizdə misafirimiz Sayın Əhməd bəy Həsənzadə, milli fəalımız Almanya'dan təşrif gətiriblər. Çox hoş gəlmisiniz əziz Əhməd bəy. Sizinlə birinci sual olaraq öz ağzınızda sizinlə daha çox tanış olaq. Çox sağ olun. Əvvəl təşəkkür edirəm sizin televiziyonunuzdan ki, lütf elədi, məni dəvət elədi. Gerçəkdən iftihar edirəm ki, belə bir fəaliyyətdə iştirak edirəm. Mən Əhməd Həsənzadə 92-dən Almaniyada yaşayıram. 2002 ilindən bu yana orada köndə Azərbaycan Kültür Ocağı Dərnəyi açmışıq və o ildən bugünə qədər fəaliyyət edir Azərbaycan Kültür Ocağı. Mən də o ocağın sorumlularından birisiyəm. Çox gözəl. Təşəkkür edirik sizdən. Elə birinci sual olaraq Azərbaycan Köl Ocağından və ya Azərbaycan Dərnəyi fəaliyyətlərlə bağlı bir qısa bizə bir tanıtım verə bilir misiniz? Valla biz 2002-də dostlarla yığışdıq bir araya, bir boşluq var idi orada. Azərbaycanlı çox idi, güneyli, quzeyli. Vəli fəaliyyət, sistematik fəaliyyət eləmək çox az idi. Məsələn deyirəm, bayramlarımız genəldə güneylilər yedirdilər fasların bayramlarına, quzeylilər də sadəcə 5-10 kişilik bir bayram tuturdular. Biz gəldik bunu bir dərnək halinə çatdırdıq və misal deyirəm, 20-ci bayramda, Noruz bayramımızda istiqbal o qədər oldu ki, salondan qeydənlər oldu. Və ondan sonra hər il biz Noruz bayramını gələnək olaraq davam elədik. O yerə çatdırdıq ki, Güney Azərbaycandan davamlı biz müzisyen qrupları çağırırdıq, Bakıdan müzisyen qruplarını çağırırdıq ki, nümunə olaraq, məsələn, Azərin xanım idi, Bilal Əliyev idi və Güneydən, məsələn, Rəhim Şəhriyaricinin qrupları idi və ya, məsələn, Randezgirin qrupları idi, bunları çağırdıq, gəldi və o qədər xoşbəxtanə bu hərəkət tutdu ki və yavaş-yavaş, yəni Fasların konsertlərinə getmələr azaldı və Güneylilər yavaş-yavaş öz bayramlarına, öz kimliklərinə və öz gənələrinə sahib çıxdılar. Və bu günlərim xoşbəxtanə bizdən sonraki gənclər bu işə davam edir və hər il çox belə kapsam, çox böyük bir kitlə ilə Azərbaycan Noruz bayramları tutulur. Ondan əlavə biz bütün Azərbaycanın mərasimlərinə, istər 21 Azərlər olsun, istər məsələn, fərz elə Xurdad qiyamı və ya ona bənzər siyasi məhbuslar üçün, Urmiya gölü üçün davamlı aksiyalar, seminarlar keçirdik. Siyasi insanlarımızdan dəvət elədik ki, məsələn, belə gündəlik məsələlər üçün müsahibələr aparsınlar. Və beləsi, yəni fəaliyyətlər dil açısından, məsələn, dil klasları qoyduq. Uşaqlarımıza, yəni öz ana dilimizdə, öz ana dilimizdə, öz Azərbaycan türkcəsində həm öz böyük yaşlılara, həm balaca yaşlılara qısa bir kurslarımız oldu. Ki, çox da dostlar qatıldılar, uşaqlarını gətirdilər. Elə mən özüm də onlardan icmir qatılırdım və öz ana dilimizi biz təhsil almamışıq ki, orada şumanlı bacı qədəşlərimiz ki, orada müəllimə idilər, onlardan öz dilimizi öyrənmək şumanlıdan Buzey Azərbaycanlı. Buzey Azərbaycanlı, bəli. Buzey Azərbaycanlı bizim çünki dərnəyimizdə Azərbaycan kültür ocağı olduğu üçün güneyli, quzeyli Azərbaycanlılar var idi və onlardan biz istifadə edərək fəaliyyətimizi. Çox gözəl və maraqlı. Sizdən bir ikinci və bəlkə də son soru olaraq bir sual soruşum. Uzun illərdir Avropadasınız, 20 ildən çox da Avropadasınız. Avropadakı Azərbaycanlıların, özəlliklə bu Güney Azərbaycanlıların fəaliyyətlərlə bağlı, Almanyada olduğunuzdan dolayı, onları necə dəyərləndirirsiniz? Qəbulluq nümrəsini verə bilir misiniz? Və bundan sonra nə etmələri lazım? Valla, Avropada çoxları tərs düşünə bilir ki, orada çox imkanat vardır, amma tərsinə oranın da özünə görə müşkülləri vardır. Azərbaycanlılar orada demək olar ki, bəziləri öz müşkülləri ilə mübarizə edirlər. Yəni, açıqcasına öz üçü düşünürük, orada böyük bir imkanlar da yoxdur. Amma, məsələn, fərzələ, biz cəmiyyət olaraq çalışdıq ki, bu boşluqlara biraz cavab verək. Məsələn, təşkilatlarımıza görürdük ki, bəzən, nə cür deyərlər, təşkilatlarımız bir araya gəlmələrdə bir sorun çəkir və ya həvadarları bir araya gəlmələrdə sorun çəkir. Özləri, məsələn, proqramlar düzənləyir. Biz bu nəticə yetişdik ki, bir iş birliyi komitəsi yaradaraq çalışdıq ki, bu fəaliyyətləri bir kanala salaq.
21 Azərdə elə bu illərim, 21 Azərdə nümunəsini bilmirəm, xəbərlərdə hətmən gördünüz ya yox, 9 tənə Güney Azərbaycanın tanınmış təşkilatlarının iştirakı ilə fəaliyyətə başladıq və orada 21 Azərdə çıxış elədilər, öz düşüncələrini anlattılar və onun nəticəsində ana dil günündə də biz ingiliz dilində bir bəyaniyə yazdıq, onu sazmanı Minələ və Əhməd Şəhidə təslim elədi 9 sazmanı təmsilcilərinin imzası ilə. Yəni demək olar ki, xaricdə yavaş-yavaş təşkilatlarda və milli fəallarda bu nəticə yetişib ki, nə qədər iş birliyi çoxalsa, o qədər Azərbaycan hərəkəti daha da güclü qabağa gedə və ümidvaram ki, bundan da sonra elə Xurdad qiyamında da bu işə davam edə, yavaş-yavaş bu bizi qurtuluşumuza götürə bilsin. İnşallah. Sizdən bizim proqrama qatıldığınız üçün çox təşəkkür edirik. Əziz tamaşaçılar, bugünkü qonağımızı Sayın Əhməd bəy Həsənzadəyə çox təşəkkür edirik. Sizinlə bir daha görüşməyə, görüşənə qədər Allaha tapşırıram. Sağ olun.